Struktur islahatı və strateji inkişafına dəstək layihəsinin məqsədi yerli, regional, eləcə də qlobal səviyyədə səmərəli əməkdaşlığa töhfə verməkdir. Eyni zamanda inklüziv ərzaq və kənd təsərrüfatı təchizat zəncirləri vasitəsilə dayanıqlı istehlak, istehsal nümunələrinin həmçinin dəyişən iqlim və ətraf mühitdə dayanıqlı agro-ərzaq sistemlərinin təmin edilməsidir. Seminarda layihənin əhatə dairəsi və məqsədləri ilə əlaqədar məlumatlar maraqlı tərəflərə çatdırılacaq və iş planı nəzərdən keçirilərək müzakirələr baş tutacaq. Fermer əkinə başlamazdan əvvəl torpaqda hansı işlər görməlidir, hansı gübrələmə işlərini aparmalıdır və yaxud heyvandarlıq istiqamətində artıq heyvan seçimində hansı məsələlərə diqqət yetirməlidir kimi məsələlərə fermerlər dəstək olmaq imkanı yaradır. İkinci vacib istiqamətimiz dövlətin toxumçuluq sahəsində siyasətinin həyata keçirilməsi, bu formatda, bu sahədə dövlət nəzarətinin həyata keçirilməsi məsələsidir. Məlum məsələdir ki, dayanıqlı kənd təsərrüfatı və ərzaq təhlükəsizliyi sahəsində texniki dəstək, potensialın gücləndirilməsi, o cümlədən sertifikatlaşdırma laboratoriyalarının və sortların yoxlanılması, xidmətlərin təkmilləşdirilməsi əsas müzakirə məsələlərindəndir. Layihədə bu istiqamətlər də nəzərə alınıb. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, FAO-nun Azərbaycandakı nümayəndəliyinin rəhbəri Mələk Çaxmaq dedi ki, struktur islahatı və strateji inkişafına dəstək və toxum və agrokimyəvi laboratoriyaların və sertifikasiya xidmətlərinin təkmilləşdirilməsi layihələri tərəfdaşlıq proqramının birinci fazasının son mərhələsidir. Onun sözlərinə görə, son 6-7 il ərzində FAO Kənd Təsərrüfatı Nazirliyinin dəstəyi ilə müxtəlif sahələrdə bir neçə layihə həyata keçirib. Vurğulandı ki, bir neçə ixtisaslaşmış qurumların yaradılması ilə qanuni çərçivənin, laboratoriyaların dizaynının hazırlanması, fermerin yeni toxum növlərini olan tələbatının analizi kimi vacib işlər həyata keçirilib. Növbəti bir istiqamətimiz hansı ki, bütün bu işləri aparıb fermerlərinin diqqətinə çatdıra bilsin, onları öyrədə bilsin. Bu, aqrar təlim istiqamətidir. Bildiyimiz kimi, artıq ölkənin tam əhatə dairəsinə alan bir təlim sistemi var. Qeyd etmək istərdim ki, burada da Avropa Birliyinin maliyyə dəstəyi və eyni zamanda FAO-nun icralığı ilə biz bu sahənin təkmilləşməsi istiqamətində müvafiq işlər görürük. Həmçinin bildirilir ki, toxumçuluğun emalı sahəsində həllini tapmayan problemlər var. Problemlər isə ilk növbədə bu sahənin potensialının kifayət qədər inkişaf etməməsi ilə əlaqələndirilir.